Sağ olun, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Xəbərimiz var efirdədir, studiyada Elnarə Məmmədlidir. Bakının Nərimanov rayonunda Ziya Bünyadov prospektində iki qəza baş verib. Qəzalardan biri 6 avtomobilin iştirakı ilə qeydə alınıb. Xəsarət alan var. Ziya Bünyadov prospektində üzü 20 yanvar dairəsi istiqamətində yüksək sürətlə hərəkətdə olan minik avtomobilin sürücüsü sükana nəzarəti itirib. Nəticədə maşın eyni istiqamətdə hərəkət edən digər 5 avtomobilin qəzaya uğramasına səbəb olub. Qəza nəticəsində avtomaşınlara ciddi ziyan dəyib. Bir nəfər xəsarət alıb. Hadisə yerinə Nərimanov rayon polis idarəsinin və yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Avtomobillər yoldan kənara çıxarılıb. Faktla bağlı avtotexniki ekspertiza təyin edilib. Hadisənin səbəbləri araşdırılır. Digər qəza Ziya Bünyadov prospektində köməkçi yolda qeydə alınıb. Minik avtomobilini idarə edən sürücü sükana nəzarəti itirib. Nəticədə minik maşını idarə etmədən çıxaraq yol kənarında dayanan evakuatora çırpılıb. Avtoqəza zamanı minik maşının sürücüsü xəsarət alıb. Hadisə yerinə cəlb olunan yol polisinin əməkdaşları hər iki nəqliyyat vasitəsinin ərazidən götürülməsini təmin ediblər. Faktla bağlı avtotexniki ekspertiza təyin edilib. Araşdırma aparılır. Daha bir qəzada isə avtomobil işıq dirəyinə çırpılıb. Hadisə nəticəsində sürücü xəsarət alıb, avtomobilə və işıq dirəyinə ziyan dəyib. Hadisə Biləcəri qəsəbəsində qeydə alınıb. Minik avtomobilini idarə edən sürücü Rəşid İsmailov küçəsindəki şıxpordan sağa, Biləcəri dairəsi istiqamətinə dönmək istəyəndə sükana nəzarəti itirib. Nəticədə avtomobil yol ayrıcındakı işıq dirəyinə çırpılaraq dayanıb. Qəza zamanı sürücü xəsarət alıb. İşıq dirəyi sıradan çıxıb. Avtomobil isə deformasiyaya uğrayıb. Hadisə yerinə yol patrul xidmətinin əməkdaşları cəlb olunub. Avtomobil cərimə meydançasına yerləşdirilib. Faktla bağlı araşdırma aparılır. Bakının Sabunçu rayonunda qeydə alınan yol qəzasında isə piyada ağır xəsarət alıb. Hadisə Romana qəsəbəsində qeydə alınıb. 54 yaşlı İlqar Məmmədov yolun piyada üçün müəyyən edilməyən hissəsindən keçmək istəyərkən onu minik maşını vurub. Yaralı ağır vəziyyətdə xəstəxanaya çatdırılıb. Əməliyyatdan sonra o xəstəxananın reanimasiya şöbəsinə yerləşdirilib. Qəzanı törədən sürücü Sabunçu rayon polis idarəsinə dəvət edilərək izahat alınıb. Faktla bağlı təhqiqat araşdırmaları aparılır. Su nəqliyyatında polis idarəsinin Xaçmaz xətt polis bölməsi qanunsuz balıq ovuna qarşı mübarizə tədbirlərinə başlayıb. Xəzərin Xaçmaz sahillərində aparılan reydlər zamanı ovçuluq sənədləri olmayan şəxslər, həmçinin ovlanması qadağan edilən balıq növləri aşkarlanıb. Sentyabr ayının birindən etibarən payız, qış və yaz mövsümündə Xəzər dənizində balıq ovçuluğuna start verilib. Balıq ovçuluğu qanuna müvafiq şəkildə həyata keçirilməlidir. Lakin Xəzərin Nabran sahillərində qeyri-qanuni şəkildə balıq ovu ilə məşğul olan şəxslərə rast gəlmək olur. Odur ki, ərazidə reydlər başlanıb. Ovlanması qadağan edilən qızıl balıq, sintetik torlar və müxtəlif balıqçı ləvazimatları. Sahilə çıxan qayığa baxış zamanı istifadəsinə icazə verilməyən digər balıqçı ləvazimatlar da aşkarlanıb. Balıqçılar Xəzərin Xaçmaz rayonu sahillərində, xüsusilə də Nabran və İsti su qəsəbələri yaxınlığındakı ərazilərdə qanunsuz fəaliyyət göstərir. Tutduqları əməldən isə peşmandırlar. Bugün səhər-səhər girmişik dənizə. Bir qızıl balıq, 20-25 dənə siyənək balığı tutmuşuq. Sənədimiz də yoxdur, icazımız yoxdur. Tutduğunuz əməldən peşmansızmı? Bəli. Araşdırmalar göstərir ki, qanunsuz balıq ovu ilə məşğul olan şəxslər günün müxtəlif vaxtlarında dənizə daxil olurlar. Diqqətdən yayınmağa çalışan, qanuni ovçuluq sənədi olmayan balıqçılar, ovlanmasına icazə verilməyən nadir balıq növlərini də tora salmağa cəhd göstərirlər. Yoxlama zamanı taxta qayığın içərisində bir ədəd taxta qayıq, iki ədəd avar, bir ədəd 30 tipli Yamaha mühərriki, bir ədəd qızıl balıq, 25-30 ədəd siyənək balıqlar aşkar edilib, su nəqliyyatında polis idarəsinin istintaq təhqiqat bölməsinə təhvil veriləcəkdir. Kvotasında nə yazılıbsa, tüm düz siyənəkdir, küfaldır, o cür balıqları tutmağa icazə verilir. Amma bunların da heç bir ovçuluq bileti yoxdur. Xatırladaq ki, bu ilin ötən dövrə ərzində balıq və başqa su heyvanlarını tutmağa görə 99, qanunsuz ovla bağlı isə bir cinayət işi başlanıb. Şəxslər barəsində inzibati tənbeh tədbirləri görülüb. Ramiz Ramazanlı, Polad Tahirov, ITV Xəbər, Xaçmaz. Artıq hər il olduğu kimi bu ildə dekabrın 1-dən Bakıda Soyuq Əllər İsti Ürək Xeyriyyə Yarmarkası öz işinə başlayıb. Yarmarka ilə bağlı ətraflı məlumatı hazırda bizimlə canlı bağlantıda olan əməkdaşımız Elmira Seyfəddin qızı çatdıracaq. Hər vaxtınız xeyir olsun Elmira. Buyurun, eşidirik sizi.
Hər vaxtınız xeyir olsun Elnarə. Bəli, soyuq əllər, isti ürəklər yenidən həmin məkandadır. Fəvvarələr meydanı bir növ nağıllar aləmini xatırladır. Yeni il havası artıq dünəndən etibarən burada başlayıb. Dünən saat 7-də soyuq əllər, isti ürəklər yarmarkasının hər il ənənəvi olaraq olduğu kimi ilin son ayında fəaliyyətə başladı və saat 11-də, hər gün saat 11-də yarmarka açılır. Səhər saatları olmasına baxmayaraq, hazırda iş saati olmasına baxmayaraq bura gələnlərin sayı kifayət qədərdir. Müxtəlif evciklər burada quraşdırılıb. Qeyd eləmək istəyirəm ki, 64 böyük, 20 kiçik ev və 3 iki mərtəbəli restoran burada fəaliyyət göstərir. Və müxtəlif şərqin və qərbin müxtəlif təamlarını bura gələnlər dada bilərlər. Burada özbək plovu var, onu dada bilər gələnlər. Qeyd eləmək istəyirəm ki, yarmarka sadəcə olaraq özündə unikal yeni il abhavasını birləşdirmir. Həmçində bir növ xeyriyyə yarmarkasıdır. Nərgiz fondunun təşkilatçılığı ilə keçirilən bu yarmarkada hər il toplanan vəsait, burada evlərin kirayəsindən toplanan vəsait, sağlamlığı məhdud olan uşaqların, yəni əməliyyata ehtiyacı olan uşaqların əməliyyat olunmasında istifadə olunur və bu ildən etibarən məhz evlərdə quraşdırılan QR kodla bura gələnlər əvvəlki illərdə toplanmış vəsaitin xərclənmiş, yəni uşaqların əməliyyatında xərclənmiş həmin vəsaiti həmin uşaqların hansı uşaqlar olması barədə məlumat ala bilərlər. Daha ətraflı məlumatı növbəti buraxılışlarda biz çatdıracağıq. Hələlik məndən bu qədər. Buyurun, Elnarə, söz sizdədir. Elmirə, təşəkkür edirik ətraflı məlumata görə. Belə, hörmətli tamaşaçılar, xəbərimiz vardan bu saatlıq sizə çatdıracağımız xəbərlər bunlar idi. İndi isə bağlanırıq bir neçə dəqiqədən sonra. İTV Xəbərin saat 12 buraxılışını təqdim edəcək həmkarım Murad İbrahimoğluna. Hər vaxtınız xeyir olsun, Murad. Hər vaxtınız xeyir olsun, Elnarə. Salam dəyərli izləyicilər. Murad, az öncə soyuq əllər, isti ürək xeyriyyə yarmarkasından danışdıq və yeni il qabağı bu abhavanı qismən hiss etdik. Siz necə planlaşdırırsınız getməyi? Bəli, Nari, elə qeyd etdiyiniz kimi, artıq yavaş-yavaş yeni ilə yaxınlaşırıq və bununla bağlı olaraq həm paytaxta, həmçinin də digər bölgələrimizdə şəhərlərin, küçələrin bəzədilməsi işlərinə başlanılıb. Soyuq əllər, isti ürək yarmarkası da bunlardan biridir. Görüntülərdən də gördük, kifayət qədər maraqlı və insanları cəlb edən bir məkana çevrilib. Həmişəki kimi düşünürəm ki, 6 bazar bu həftə sonu həm şəhərimizin qonaqları, turistlər, həmçinin də yerli sakinlər yarmarkaya gedərək həmin məkandan zövq ala bilərlər. Az öncə də bildiyim qədər maraqlı, mühüm xəbərləriniz olacaq. Odur ki, buyurun, söz sizdə. Təşəkkür edirəm, Elnarə.